Daha 30 şəhid ailəsi və müharibə əlili Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Sabunçu rayonu Ramana qəsəbəsində evlə təmin olundu. Onlardan 18-i Qarabağ müharibəsi əlili, 12-si isə şəhid ailəsi üzvüdür. Bununla da cari il üzrə evlə təmin olunan vətəndaşların sayı 260-a çatdı. Sevinirəm, sevincim nədir, yoxdur. 100 kirədə qalırdı, Sabunçuda kirədə qalırdı. Nə zaman köçməyə planlaşdırır? İnşallah gün sabah köçəcək. Kirələrdən saracaq. Kimlə yaşayacaqsınız burada? Ailə ilə. 3 uşağım var. 3 otaqda təmin elədilər. Mənzilləri sahiblərinə Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov, şəhid polkovnik İlqar Mirzəyevin oğlu Elvin Mirzəyev təqdim etdi. Vüqar Behbudov təqdimatdan sonra Reala müsahibəsində bildirdi ki, bu il üzrə həmin kateqoriyadan olan şəxslərə 3000-ədək mənzil və fərdi ev veriləcək. Cənab Prezidentin yanvar ayının 25-də verdiyi müvafiq sərəncama uyğun olaraq yerli icra hakimiyyətinin orqanlarında növbəyə dayanmış şəhid ailələri, mənzil növbəsinə dayanmış şəhid ailələri və müharibə əlilləri mənzil təminatı həyata keçirilməsi Əmək Nazirliyinə tapşırılmışdır və bu sərəncam çərçivəsində 11 min nəfər bu kateqoriyadan şəxslərin mənzillərlə fərdi evlərlə təminatı nəzərdə tutulub. Cənab Prezidentin tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutmuş yaşayış kompleksləri Nazirliyə təhvil verilib və bu çərçivədə artıq həmin yaşayış komplekslərində vətəndaşların mənzil təminatının həyata keçirilməsi nəzərdə tutulub. Məhz fevral ayının 25-də Cənab Prezidentin iştirakı ilə bu yaşayış kompleksində açılış oldu və ondan başlayaraq növbəli mərhələli şəkildə vətəndaşlar mənzillərlə təmin olunur. Fərdi evlərin də artıq müəyyən olunub, kimlərə tikiləcək və yaxın vaxtlarda fərdi evlərin tikintisi başlanılacaq. İlin sonuna dək onlar da vətəndaşların istifadəsinə veriləcək. Qeyd edək ki, indiyə dək şəhid ailələrinə və müharibə əlillərinə 9460 mənzil və fərdi ev verilib.